Şəkidən söz düşmüşkən, Şəkidə idmançıların qazilərlə görüşü keçirilib. Tədbirdə gənc idmançılar, qazilər, icra hakimiyyətinin nümayəndələri iştirak ediblər. Çıxış edənlər gələcəyimiz olan gənclərin əsl vətənpərvər, mübariz döyüşçü kimi yetişməsində idmanın və məşqçilərin rolundan danışıblar. Xatırlanıb ki, məhz illərlə məşq edən cəsur idmançı döyüşçülərimiz hərb tarixində inanılmaz əməliyyat olan Şuşa əməliyyatını həyata keçirə biliblər. Vurğulanıb ki, idman klubunun 90-a yaxın üzvü var, onlardan 7-si könüllü olaraq vətən müharibəsinə qatılıb və qazi status alıb. Görüşdə il ərzində müxtəlif yarışlarda yer tutan idmançılar zəfər günü münasibəti ilə təltif ediliblər.